Çinare məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi dedi ki... Solmaz nələri itiraf eləyəcək? Çinarənin uşağı arzuya veriləcək mi? Niyə göstərmir nəvamı bana? Sən Uber tümenindən iki uşağı necə çıxarıb? 6 ildir o uşaqları özüm saxlamışam. O həyat yoldaşına kiminlə xəyanət edir? Xəyanət eləyir. Bəli, xəyanət eləyir. Qaynananın dəhşətli etirafları. Bu sözü bu günlərin burada deməyiniz heç yaxşı alınmadı. Tükürpədici olay. Bu məsələ haqqında heç nə danışmaq istəmirəm. Xəstəxanaya yerləşdirilən gəncin fəryadı. Qaynana kürəkəninin üzünü necə yandırdı? Az sonra sən axtarıram da. Hoş gördük hər kəsi. Necəsiz Elnur müəllim? Darıxmışsın, hamınız üçün darıxmışam. Hamınız üçün. Ay. Bilirlər ki, bu günləri Solmaz xanım gələcək. Ona görə auditoriya deyim də, studiya dolub. Hə? Necə? Hoş gördük hər kəsi. Bütün dünyada qəlbi sən axtarımla döyünənlər, Xəzər televiziyası ilə döyünənlər, bizi səbirsizliklə gözləyənlər, baxıram, mesajlarınızı yazıram. 6-da veriliş bitən kimi deyirlər, ay Allah, biz sabahı necə gözləyək? Bax, o insanlara, sevənlərə də, sevməyənlərə də deyirəm ki, gününüz xeyir olsun, Rəbbim sizi qorusun, Allahım hər zaman sizi pis insanlardan qorusun, şərdən, böhtandan qorusun, bütün xəstələrimizə şəfa diləyirəm, Rəbbim onlara kömək olsun, Allahım, sənə sığınan bütün insanlara yardım et, o cümlədən mənə, mənim ailəmə, mənim körpələrimə. Çinarə məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi dedi ki... Solmaz nələri itiraf eləyəcək? Çinarənin uşağı arzuya veriləcək mi? Niyə göstərmir nəvamı bana? Az sonra sən axtarıram da. Ay Elnurə xanım, bu nə gözəllikdir. Xahiş edirəm, şövq Elnurə xanımı göstər. Bir göstər, bu nə gözəllikdir. Çox sevdim, çox, çox. Mən qadınlarımız gözəl görsənəndə... Belə mənə çox xoş gəlir. Belə gözəlliklərlə başlayım, ey verilişi, gözəlliklərlə başlayım. Şəfa xanım heç, mən o haqda danışmaq istəmirəm. Yəni, bu xanım arıqlıya-arıqlıya gedir, axıra hara gedir, det olub be.
tükürpədici olay. Bu məsələ haqqında heç nə danışmaq istəmirəm. Xəstəxanaya yerləşdirilən gəncin fəryadı. Qaynana kürəkəninin üzünü necə yandırdı? Az sonra sən axtarıram da. Bir daha, yaxşı. Çinarə ilə bağlanonsu ver. Çinarə məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi dedi ki, Solmaz nələr etiraf eləyəcək? Çinarənin uşağı Arzuya veriləcəkmi? Niyə göstərmir nə var bana? Az sonra sən axtarıram da. Əzizlərim, qiyməti bütün sahələrdə necə belə deyək, qiymət verilir hər kəsə də, o cümlədən də bir də ki, qiyməti həm də bizim gördüyümüz işlərimizə görə Rəbbim özü qiymətləndirsin, hər kəsin işini ürəyinə görə versin, qəlbinə görə versin, nə bilim. Yəni, mən belə bilirəm və mənə də elə gəlir ki, bütün sənətlər gözəl. Bütün sənətlər gözəl. Ay, sağ ol. Yekunu sən vurdun da. Mən hesab edirəm, mənim sahəm hamısından gözəl. Xahiş edirəm, təkcə öz sahən demə də. Bizim sahəmizdə də, mən də yüksünəm. Hərə öz sahəsini sevdiyi kimi mən də öz sahəmi sevirəm və deyirəm hamısından gözəl. İnsan öz sevdiyi sahə ilə məşğul isə nə xoş olursan. Hər kəsin spesialisti olmalıdır, profesional olmalıdır. Bu birinci növbədə. Yəni, fərqi yoxsa hansı sənət, hansı sənətdə olsan, jurnalist, hüquqşünas, həkim, psixolog, onun növrə biri olmalısın. Bəli. Aha, nəysə, bu sahə məsələsini qoyaq bir kənara. Bugün çox maraqlı bir efir olacaq. Bugün Solmaz xanım gəlibdir. Ona görə... Gəlib. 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 Solmaz xanım buradadır. Xəzər televiziyasındadır, deyil Nurə xanım. Gəlib Xəzər televiziyasına da artıq rahat şəkildə, arxain şəkildə tamaşaçılara deyirəm ki, yaxınlaşın, əyləşin ekran qarşısında. Çünki bugün bütünlüklə efir Solmaz xanımdır. Yaradcılıq gecəsi olacaq demək bu. Xeyr, niyə yaradcılıq gecəsi? Biz onun da hüququ var ki, gəlsin, suallarımıza cavab versin. Və özünü müdafiə eləsin. Bəli, özünü. Burada bu qədər səslənildi, bu qədər fikirlər deyildi. Solmaz xanımın da haqqıdır ki, gəlsin, öz sözünü desin və təbii ki, suallarımız da olacaq da, suallarımıza da cavab verəcəkdir. Və Şahin, itkinlərlə bağlı məlumatlarımızla keçək. Mehdi Vəzamin Əlimirzəoğlu yanvar ayının 17-sində müəmmalı şəkildə itkin düşübdə axtarışlarımız gedir. Vahidova Kəminə Əli Simaqızı 15 il bundan öncə yoxa çıxıbdı. Yaxınları deyir ki, Tənzilə xanım və bacısı Ruhəngiz deyir ki, Zəhra Zöhrə bacıları o cümlədən Falçı Elmira tərəfindən yoxa çıxarılıbdır. Falçı Elmira ilə bağlı çoxlu faktlar bizə gəlibdir. Şirvanda Falçı Elmiranın, belə deyək, Elmiradan zərər görən insanlar dayanmadan bizə müraciət edirlər və dünən də biz həmən müraciətlərdən birini qısaca toxunmuşduq. Mən Elmira xanımı gözləyirəm ki, niyə? Deyib ki, güya xəstə var evdə. Ona görə gələ bilmir. Ona görə bugün biraz bu məsələyə toxunmayacam ki, həmən Elmira xanım burada olsun. Çünki həmən şəxsləri də dəvət etmişik biz. Onlar da studiyamızda olacaqlar. Amma Vahidova Kəminə Əli Sima qızı ilə bağlı, o olay ilə bağlı məlumatı olan hər kəsə deyirik ki, qaynar xəttimizi görürsünüz, bizimlə əlaqə saxlayın, davam edək. Qasımov Çingiz axtarılır. Qazaxıstanda Qafarov Sabir Hümbətoğlu axtarılır. Abbasov Məsim Əmrioğlu Rusiyada axtarılır. Panayev Ələddin Xan Həsənoğlu Ukraynada axtarılır. Məcidov Rəşad Adiloğlu Azərbaycanda axtarılır. Rzaev Balaş Dadaşoğlu Rusiyada axtarılır. Və digər axtarışlarımız da geçsin ekranda. Yeni gələnlər varmı? Vüqarın anasını burada görürəm mən. Neçə müddətdir gəlib Rusiyadan. Bizə zənglər gəlir Vüqarla bağlı. Vüqar illər öncə Ağcabədidə uşağı məktəbə aparır.
məktəbə qoyur və cibində pul olur, çantasında daha doğrusu pul olur və həmən gündən Vüqar müəmmalı şəkildə yoxa çıxıbdı. Moskvadan iki nəfər bizə zəng etdi. Vüqarın güya ki dəmir satması ilə bağlı xəbər gəldi, amma sonradan həmən adamlar, hansı ki mən artıq Moskvaya həmən adamlarla görüşə gedirdim, bilet belə alınmışdı, adamlar yoxa çıxdılar. Tamamilə, yəni heç bir şey, o adamlar yox oldular. Yox oldular. Amma bizim axtarışlarımız gedir, xahiş edirik. Vüqarla bağlı xəbəri olan, ümumiyyətlə bütün axtarışlarımız, siz yeni gəlmişsiniz? Aydındır. Aydındır, yəni axtarışlarımızı görürsünüz. Burada tamaşaçılar gəlir, xəstəliklərlə bağlı bizə müraciət eləyənlər var. Onların hər birinə deyirəm ki, may ayında böyük bir əməliyyatımız, daha doğrusu kampaniyamız olacaq gözlə bağlı. Aytən xanım, gözəl Aytən xanım, Azərbaycanın bir nömrəli mama ginekologu, yüzlərlə anaya analıq sevincini bəxş edən o qadın da studiyamızdadır və kampaniyamız sizə may ayında 20-yə yaxın qadın ginekoloji. Əyləşin, xoş gəlmişsiniz. 20-yə yaxın qadınımız, ginekoloji problemlərdən əziyyət çəkən xanımlar əməliyyat olunacaqdı Aytən xanım tərəfindən pulsuz. Mən bugün də demişdim, gələnlər varmı? Varmı gələnlər? Bravo. Gələnlər var. Hamısı Aytən xanım üçün. Ginekoloji problemlərlə bağlı, yoxsa sonsuzluqla bağlı? Hə? Ginekoloji problemlərlə bağlı qeydiyyata alınacaqdılar. Yenə də zəng eləyin, zəng eləyənlər də qeydiyyata düşəcəkdir. May ayında böyük bir kampaniyaya gözəl xanımla birlikdə start verəcəyik. Bugün nə gözəllik. Bugün efirə gələnlər hamısı gözəldilər. Siz də çox gözəlsiniz bu arada. Sevirəm də bu qadını. Sevirəm bu qadını. Mən, Aytən xanım, sizə sürprizim var, amma o sürprizdən əvvəl istəyirəm ki... Şahin, biz hazır mıyıq? Solmaz xanım gəlir. Bugün heç kəs danışmayacaq studiyada. Gözəlim, canım, amma Samirə xanım deyir ki, şərti var. Gəl. Nədir şərti Samirə xanım? Solmaz xanım, efirə çıxmaq üçün bir şərti var, bir tələbi var. Solmaz xanım Tahir vəkili istəyir. Tahir Əlirzayev istəyir. Mən bugün Tahir Əlirzayevi necə çağırım indi? Çünki adam işi var, gücü var. Deyil, yəni mənim haqq olduğuma inanan bir şey odur, deyir. Niyə haqq olduğuna? Onun xeyrinə nə qədər burada adamlar danışdı? Ay Solmaz xanım, bu qədər... Bilirsiniz necə, insan bu yıxılanda əlini attığı çöpdən. Yox, vəkil deyənə Tahir müəllimi deyir ki, yəni o mənə tərəf danışır, ona görə. Yox, bir dəqiqə, Diyan hanım, burada elə bilirlər ki, Solmaz xanım da elə bilir ki, mən onun əleyhinəyəm. Mən sizin əleyhinizə deyiləm. Əgər sizi mən efirimə çağırmışam, düzdür, mənim çağırışımla gəlməmisiniz, çox sağ olun. Samirə xanımın da çağırışı ilə gəlsən, canın sağ olsun. Önəmli olan gəldin. Kim fərq etməz, mən heç küsmürəm, incimirəm. Heç kəsə də, heç kəsə də, hamı bilir ki, mənim kimə qarşısa bir belə deyək də, mənim üçün əsas işim belə deyək, qabağa, yəni mən belə durum kiməsə deyim ki, ay bu filan kəs gətirdi, ay nə, elə şeylərim yoxdur. Mən əsas uğuru götürürəm, nəticəni götürürəm və onunla çıxış eləyirəm. Bəli, bəli, sağ olsun Samirə xanım, minnətdarım. Amma mən sizə bir söz deyim. Burada heç kimsə, heç kimsənin əleyhinə deyil, burada fikir bildirirlər, burada münasibət bildirirlər. Bu adamları arzunu tanıyır buradakı insanlar. Bəlkə yaxınlığınız var idi arzu bu. Hamısını burada görürüz. Bizim nə işimiz var? Biz burada fikirlərimizi söyləməyə gəlmişik. Keçən dəfədə Frəngiz xanım mənə dedi ki, Elnura xanım, sizin məndə nə işim? Ruhəngiz xanım. Ruhəngiz. Ay, valla, mənim kimlə nə işim var? Mən sadəcə ekspertən fikirlərimi deməyə gəlmişim. Yəni, burada əgər Elnur müəllimi, Şəfiqə xanımı, nə bilim, kimsə bir başqası fikir bildirirsə, bu o demək deyil ki, Solmaz xanımın düşmənidir və ya Arzunun dostudur. Burada Arzunun əleyhinə danışanlardan biri bayda Şəfiqə Nağıyevadır, oturubdur burada. Onda gərək Arzu gəlməsin ki, Şəfiqə Nağıyeva belədir ya da başqa bir vəkil çağırsın. Mən Tahir müəllimi bu dəqiqə çağıra bilmərəm, sözün açığı mən də bunu indi eşitdim. Tahir müəllimin işi var, gücü var,
Yəni, ümumiyyətlə, bu, mən etik cəhətdən də bunu düzgün hesab eləmirəm ki, adama tap deyə zəng gelirsən, deyirsən ki, dur gəl bura. Günlük proqramı var da, yəni, mən çıxmıram. Özü gələnlər, mən heç nazı da sevmirəm. Mən görsəm ki, kimsə mənə naz eləyir. Ümumiyyətlə belə silirəm. Silirəm, yox, salamını da verirəm, sağ olun da. Amma mən, biz elə yaşdayıq ki, naz bunları qəbul eləmirəm mən. Məncə, yox, verilişin xətirinə, Şahin, bağlamaq istəyirsən, bağla verilişin xətirinə. Amma mən bilirəm ki, o insan gəlməyəcəkdir. Gəlməyəcəkdir onsuz da. Bu qədər planların hamısını Solmaz xanıma görə kənara qoymuşam. Yaxşı, xəttədir. Xoş gördük, Tahir müəllim. Bağışlayın, valla, mən Solmaz xanım sizi tələb edir, ay Tahir müəllim. Elə mi? Bəli, deyir Tahir müəllim gəlməsə, mən efirə çıxmıram. Görünür, elə deyir ki, Şəfiqə Nağıyeva, təbii ki, bizim vəkilimizdə Arzunu müdafiə eləyəcək. Biz Çinarəni müdafiə... Arzunu yox, Çinarəni, Çinarəni. Uşaq məsələsində görüş üçün. Bəli, bunu müdafiə eləyəcək. Siz isə, yəqin, Solmaz xanım düşünür ki, mənim də vəkilim Tahir Əlirzayev olacaq. Mən belə başa düşürəm. Yox, xoş gələm xanım. Əvvəla, salamlayıram sizi. İkinci... Mən hal-hazırda yoldayam, yəni iş dalınca gedirəm. Üçüncü Solmaz xanım mənsiz də çıxmışdı verilişə, yəni onun üçün problem olmamalıdır. Mən bilirsiniz, hal-hazırda tədris kurslarındayam, vəkillər kollegiyasında. Bəli, keçmişsiniz imtihanla. Tədris kurslarını artıq bitirmişik, inşallah yekun mərhələdəyik biz. Üçüncüsü də, mən hər vaxt, axı mənim o qədər vaxtım yoxdur ki, mən hər çağırılan yerə, hər dəvət olunan yerə, İstənilən vaxta gələ bilim. Yəni, o mənim adımın nasıl olmayan səbəblərdəndir. Mənim daha hazırda da, yəni, mənim işim var, işlərim var. Mən, yəni, bu dəqiq oraya gələ bilmərəm. Aydın, Tahir müəllim, mən sadəcə istədim ki, qoy Solmaz xanım da bilsin ki, belə tap deyə insanı çağırmaq mümkün deyil. Dünəndən bu mənə deyilsəydi, mən sizə zəng eləyərdim, siz də məhkəmənizi təxirə sala bilərdiniz, ya nəsə gələ bilərdiniz, amma bu mümkün deyil. Ona görə də... Çinarə məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi, dedi ki... Solmaz nələri etiraf eləyəcək? Çinarənin uşağı Arzuya veriləcəkmi? Niyə göstərmir nə var bana? Az sonra sən axtarıram da. Sən Uber tümənindən iki uşağı necə çıxarıb? 6 ildir o uşaqları özüm saxlamışam. O həyat yoldaşına kiminlə xəyanət edir? Xəyanət eləyir. Bəli, xəyanət eləyir. Qaynananın dəhşətli etirafları. Bu sözü bu günlərin burada deməyiniz heç yaxşı alınmadı. Az sonra sən axtarıram da. Hə. Solmaz xanım buradadır, amma əziz tamaşaçılar, Tahir Əlirzayev vəkil deyə bilər, amma artıq, çünki artıq mənim bildiyimə görə bu günləri bir qrup vəkilə veriblər deyəsən, hə, Şahin, yəni vəkillik vəsiqəsin. Vəkil Tahir Əlirzayevi xahiş etdi ki, o gəlsin, çünki deyir, mənim xeyrimə yalnız həmişə o danışıbdır. Ancaq biz Elnur müəllimdə reklam arası yaxınlaşdı, mən də yaxınlaşdım, Solmaz xanım... Çıxacaq defirə. Bir vəkilsiz mən ora daxil olmuram. Hüquqların... Sonra deyirik ki, Solmaz xanım bilmir heç. Bilir də hüquqların. Solmaz xanım hüquqlarını çox gözəl bilir. Solmaz xanım oxumamış hüquqşünası. Təhsil almamış. Solmaz xanım, buyurun studiyaya. Samirə xanım da gəlsin. Çünki Solmaz xanımı müdafiə edən bir nəfər də vardı. Samirə xanım. Yəni, biz, siz zəhmət olmasa ikiniz də, zəhmət olmasa keçin xanım siz. Nəhayət ki, aylar sonra əziz tamaşaçılar, Solmaz xanım gəldi. Mənim çağırışımla yox. Samirə Yusif qızının, müğənni Samirə Yusif qızının çağırışı ilə bura gəlibdi. Yenə də sağ olsun, təşəkkür edirəm. Kimin çağırışı ilə gəlirsə gəlsin, gəlibdi, çox sağ olsun. Çünki burada söhbət gənc bir qadının axtarışından gedir, övladı anasız qalan Çinarənin axtarışından gedir. Ona görə
fərq etməz ki, o kimin çağırışı ilə gəldi, kimin sözü ilə gəldi. Önəmli olan odur ki, o buradadır. Bir çox faktlara aydınlıq gətirəcək. Bu aylar ərzində onunla bağlı deyilən, danışılan hər bir fikrə münasibət bildirəcək. Və eyni zamanda Solmaz xanım bizim suallarımıza cavab verəcək. Elə deyilmi Solmaz xanım? Mikrofonu zəhmət olmasın. Var mı? Hə, mikrofon var. Mənə söz deyəndə də Samirə xanıma deyir. Deyir ki, xoş qədəmədir. Mənlə küsülüsən. Allah sizə kömək olsun, Solmaz xanım. Hörmətlə yanaşsın. Aha, çox gözəl. İndi icazənizlə mən sizə söz verəcəm. Mənə deyirlər ki, burada bir nəfər var, mənim Aytən xanıma sürprizim var dedim. Axı, istəmirəm o vəziyyətdə gözləsin. Mikrofonumuzu verək gözəl Aytən xanıma. Aytən xanım, mən sizə sürprizlər etməkdən doymuram. Mən də sürprizləri sevirəm. Ay, o qədər... Valla, sürprizləri mən də sevirəm. Heç bilmədən, mənə xəbər etmədən mənə... Sizə söz verirəm. Söz verirəm. Gərək mən sizlə yaxın olam öncə. Biraz gəlin, xayiş edirəm bu həftə ərzində. Biraz çox bir-birimizə yaxın olaq. Biraz sizi tanıyım, görüm nəyi xoşlayırsınız, nəyi xoşlamırsınız. Nəyi xoşlayırsınız? Yox, mən yaxınam deyəndə yaradıcı insanların hər biri ilə yaxınam. Və yaradıcı insanları sevirəm. Amma Elnura xanımın evində olmamışam, getməmişəm, gəlməmişəm. Yəni, uzaqdan uzağa gəlib getmək hələ o demək deyil yaxınlıq. Ancaq söz verirəm sizə. İnşallah mən də sizə söz vermişəm ki, Qarabağ pulovu. Dəvət edəcəm, sizə Qarabağ pulovu hazırlayacam. İnşallah. Böyük məmuniyyətlə gələcəm, o Qarabağ pulovunu da yiyəcəm, Şuşa pulovu. İnşallah. Və sürprizləri çox sevdiyim üçün Aytən xanım. Mən ona görə düşündüm sizə bir sürpriz edeyim. Amma o sürprizə keçmədən öncə istəyirəm ki, ginekoloji problemlərlə bağlı gələnlər qalxsın ayağa, biz görək, bizim kameralarımız da göstətsin. Aç. Oy, sənə qurban olum, ay qardaş. Həkim o qədər gözəl, o qədər peşəkar həkimdir ki, hamı istəyir ki, onun xəstəsi olsun. Bax, bu qədər bizim gözəl xanımlarımız, analarımız, hamısı ginekoloji problemlə bağlıdır da, düzdür. Mən xahiş edirəm bizim əməkdaşlarımızdan dərhal bu insanlar qeydiyyatdan keçsin. 20 nəfəri may ayında Aytən xanım pulsuz, təmənnasız. Deməli, bir aksiya keçirəcək sən axtarıramla birlikdə və pulsuz əməliyyat olacaq. İnşallah, bəli, biz dedik 20 nəfər əməliyyat olacaq xəstəni alacaq, amma bir şey xahiş edirəm, yəni bəzən problemi olmayanlar da gəlirlər və başqalarının yerini alırlar, biz onların içindən seçə bilmirik. İmkanlılar. Bəli, doğrudan da əməliyyata ehtiyacı olan, amma edə bilməyən insanlar başvursunlar. Digərlərinin yerini almasınlar. Çünki biz buna zaman harcayırıq onları dəyərləndirmək üçün. Ona görə doğrudan da əməliyyat söylənilib, amma maddi olaraq imkanı olmayan insanları biz 20 nəfəri əməliyyat edəcəyik. Bilirsiniz, o gün mən bunu deyəcəm, mən xahiş edirəm. Hər dəfə az qala efirdən mən müraciət edirəm ki, dostlar, xahiş edirəm sizdən, imkanı olan, işləyən, çalışan, əli tutan, ayağı tutan insanlar gəlib həkimləri məşğul etməsin. İrandan da belə zəng eləyirlər. Cahit Şahbazovun deyir, bəs mən yanına gözümə əməliyyat etdirmək üçün gedirəm. Araşdırıram, baxıram, adamın firması var, adamın iş yeri var. Yaxşı, mən sizi necə ora göndərim? Bəs bir imkansız, işləməyən, belə deyək, qocalar evində olan və ya nə bilim, oğlu, qızı atıb çıxıb gedən tək yaşayan tənha atalar, analar, həyat yoldaşları tərəfindən tərk edilən, bir alimenti belə çox görülən, analar hansı ki, indi Aytən xanıma müraciət edir. Yaxşı, bəs onların yerini tutmaq nə qədər vicdanlı olmaq deməkdir? Bəli, ona görə mən buradan demək istədim ki, gərçəkdən də ehtiyacı olan insan gəlsin, biz kömək eləyə bilək. Çünki onların yerini alırlar, biz də baxa bilmirik, o mənada demək istədim. Ona görə də bu dəfə də, may ayında da Cahit Şahbazovun da əməliyyatları, o cümlədən Aytən Səfərovanın may aksiyasında da biz bunları nəzərə alacaq
Yəni, bəziləri var, gəlir, yəni biz də onları geri qaytaranda gedib başlayırlar, bəddualar edirlər, xoş qədəm qəbul etmədi. Valla, mənim bir öhdəliyim yoxdur sizin qarşınızda, nə də bu həkimlərin bir öhdəliyi yoxdur. Biz sadəcə bu proyektin belə deyək, vasitəsi ilə imkansız insanlara yardım etmək istəyirik. Yəni, heç bir öhdəlik götürməmişik qarşınızda. Ona görə də bunu nəzərə alın, o imkansız insanlara da yardım etməmiz üçün xahiş edirəm, imkanlı insanlar qızınızla, oğlunuzla və ya özünüzdə olan o pullarınızı götürün. Məsələn, Medeiros Hospitalına getmək istəyirsiniz, gəlin buradan endirim kartını götürün, amma imkansızın yerini tutmayın. Elə deyil, Aytən xanım. Elədir ki, var. Elədir ki, var. Aytən xanım, buradan neçə nəfər göndərmişəm. Sonsuzluqla bağlı Aytən xanıma göndərmişəm. Neçə nəfər? Səidəm gəlibdir. Ay Allah, mənə bir gündə Səidənin xəbərini verməyi nəsib et. Səidəni biz sizə sürpriz eləyəcəyik, siz bizə deyil. Hə? Səidə, görsən, mənim Səidəmi niyə vermir akşin? Yəni... Şövqü, məni niyə göstərirsiniz? Səidə mən deyiləm ki, qurban olum sizə. Səidədən danışıram, orada durub da onu göstərin də. İnşallah. Mən inanıram ki, mövsümün sonuna qədər Aytən xanım mənə sürpriz eləyəcək. Çünki mən ona inanıram. Mənim kimi yüzlərlə övlad sahibi olmaq istəyən analar ona inanır. Necə ki, Şəms inanmışdı. Necə ki, illərlə övlad arzusu ilə yaşayan o ailə inanmışdı və bugün gəlsin, gəlsin, bilmirək Aytən xanım. Aytən xanım, Aytən xanım, hamilədir artıq. Buyurun, gəl, gəl, həkimini yanına, mənə bax. Şəms artıq. Ana olacaq. Şəms, neçə ildi idi ki sən... 2 il yarımdan çox idi köcək, uşağım olmurdu, evladım olmurdu. Sizin verilişdə Aytən xanımı gördüm, müraciət elədim. Bəli, sizin əməkdaşlar məni yönləndirdilər Aytən xanıma. Aytən xanım qəbuluna düşdüm, kömək elədi, çox sağ olsun. Şükür Allaha ki, indi arzuma çatmışam. Neçə həftəlikdir? Köcək 7 həftə keçir. Allahım, maşallah, maşallah deyək, həmişə... Belə xoş xəbərlər eşidəndə, uşaq görəndə, yaxşı şeylər görəndə mütləq maşallah deyin. Bunu da deyim sizə. Maşallah, Allah elə eləsin ki, qucağına alasan. Çox sağ olun, Allah kimi əvvəl olsun. Mən çox sevinirəm ki, bax, belə bizə baxıb yaxşı həkimlərin yanına gedirsiniz, peşəkarların yanına gedirsiniz, qulaq, burun, boğazçılar, nə bilim, gəlib, məsələn, hətta biləndə ki, belə insanlar ginekoloq olurlar, mən çox pis olurum, çünki mən də qadınam sonuçta. Yəni, siz bir qulaq burunçu yanına getmədiniz, siz bir ginekoloqun yanına getdiniz. Siz Azərbaycanın bir nömrəli Türkiyədə təhsil alan, uzun illər Türkiyənin o məşhur xəstəxanalarında can qoyan, can qoyan Aytən Səfərovanın yanına getdiniz. Bəli, çox sağ olsun, ona minnətdaram. İnşallah biz Şəmsin kömək eləyəcək, inşallah balalarını əlinə alacaq. Əkizdilər. Əkizdilər. Ay Allah, görəsən qızdı oğlan. Qız istəyirsən oğlan. İkisindən də. Bir qız, bir oğlan. Allah nəsib eləsin. Mən o arzu ilə olmuşam, mənə 2 oğlan nəsib et. Düzdür, yaraşıqlı, yaxşıqlı, yaşıl gözlü, sarışın. Ağıllı, maşallah, nur üzlü, belə deyək, nur topu kimi mənə evlatlar nəsib edibdir. Öz oğlanlarım kimi qəşəng oğlanlar arzulayıram sənə. Qız olmayacaq, çünki mənim qızım yoxdur, heç kəsin qızı olmasın. Aytən xanım, elə eləyin ki, bunlarda hamısında oğlan olsun, yoxsa mənim paxıllığım tutur. Şəm, sən təbrik edirəm. Çox sağ olun, təşəkkür. Səni öpürəm canım. Çox sağ ol, gəldiyim üçün. Sağ olun. Gün o gün olsun ki, gəlim xəstəxanada sizi ziyarət edeyim. İnşallah. Adını fikirləşmisiniz? Hələ yox. Hələ yox? 9 ay qabağdadır. Birinin adını Arda qoyun. İnşallah. Oğlan ol 8, qoyarıq Allah qoysun. Yaxşı. Alqışlarla yola salaq sizi. Çox sağ olun. Aytən xan, bu sizin uğurunuzdur. Aytən xan, bu sizin uğurunuzdur. Bu... Həqiqətən də böyük bir başarıya imza atmaqdır. İnsan əməyinin bəhrəsini görəndə çox sevinir. Xüsusilə də həkimlər, xüsusilə də müəllimlər. Mən bu 2 sahənin
iki sahənin insanlarına qibdə hissi ilə yanaşıram. Təsəvvür eləyin, müəllim deyir ki, fəxrlə, məsələn, o prezident mənim tələbəm olubdur, mənim şagirdim olubdur, o məşhur həkim mənim şagirdim olubdur. Bundan böyük bir xoşbəxtlik yoxdur. Siz o xoşbəxtliyi yaşayırsınız. Doğrudan da elədir. Biz onları hamilə görəndə mən tək cümləndirəm. Bugünün ən sevincli xəbəri sizsiz. Bugünün doğrudan da biz o qədər, sadəcə mən deyiləm, bütün ekip. Çünki doğrudan bu işlər çox əziyyətli işlərdilər. Onlar deyil, biz də onlar qədər əziyyət çəkirik. Uzun illər sonra hamilə qalırlar. Biz onlara çox qiymətli deyirik. Doğrudan da qiymətlidirlər. Mən sizi öpürüm. Sağ olun. Bir daha. Çiçəklər kimi gözəlsiniz. Əyləşin. Rəbbim qəlbinizə görə versin. Etdiyiniz bu yaxşılıqların qarşınıza çıxartsın. Hələ Rəhilə ilə bağlı o sujet hazırdırmış Şahin. Onu da izləyək sonra Solmaz xanım. Veriliş bütünlüyü ilə bugün Solmaz xanıma həsr olunubdur. Bir tale belə olmayacaqdı bugün. Bəri başdan deyirəm. Ancaq Solmaz xanım. Və mən Aytən xanıma bir də ona görə təşəkkür edirəm ki, bizim balaca Rəhiləmizi xatırlayırdınız. 9000 manat pulu çatmırdı. Aytən xanımın rəhbərliyi etdiyi sonsuzluq mərkəzinin kollektivi yığışdılar. Dedilər ki, biz balaca Rəhiləni qoymayacaq orada gözü yaşlı qalsın. O əməliyyat olunmalıdır, o ayağa qalxmalıdır və o 9000-i balaca Rəhiləmizə Aytən xanım verdi kollektivi ilə birlikdə və dünən də getdik Medeira hospitalında Aytən xanımla birlikdə Rəhiləni ziyarət etməyə. Çünki Rəhilə Şabrandan gəlmişdi növbəti dəfə rehabilitasiya mərkəzinə. Buradan Medeiranın həkimlərini, xüsusilə də Gülnara xanımı öpürəm, bağrıma basıram və izləyək o anları. Təcrübəmə əsaslanaraq deyə bilərəm ki, bu əməliyyat uğurla başa çatacaq. Xəstə əməliyyatdan sonra bir müddət rehabilitasiya kursu keçəcək və müəyyən müddətdən sonra normal yeriməyə başlayacaq. Gördüyünüz bu haldan bir neçə müddət sonra heç nə qalmayacaq. Əsas məqsədimiz odur ki, uşaq hamı kimi normal yerisin və buna qısa müddət ərzində də nail olacaq. Alqışlayaq da. Aytən xanımı alqışlayaq da. O qədər imkanlı şəxslər var ki, o qədər. Amma yəni, hamı bilir ki, həkimlərimiz necə çətinliklə, belə deyək, əziyyət çəkirlər, zəhmətlə, yuxusuz gecələri var. Amma buna rağmən, hətta onların, belə deyək, o qəlbləri də açıqdır, ürəkləri də açıqdır, əlləri də açıqdır. Rəbbim belə həkimlərimizi qorusun Aytən xanımın timsalında. Aytən xanım, siz gənc bir balaya həyat verdiniz. Rəhiləyə, belə deyək ki, həyat, yaşamaq işqi verdiniz. Ona görə mən sizə sonsuz-sonsuz təşəkkürlərimi bildirirəm. Həm Rəhilənin yaxınları adından, həm öz kollektivimiz adından, həm bayla burada əyləşən tamaşaçılarımızın adından deyirəm ki, Allahım sizi qorusun və etdiyiniz bütün yaxşılıqlar o gözəl balalarınızın qarşısına çıxsın inşallah. Hə, Aytən xanım, getməyin də biraz, nə olar? Biraz belə qalın burada bu müzakirələrdə iştirak edin. Bilirəm ki, işiniz çoxdur və keçək Solmaz xanıma. Solmaz xanım, xoş gəlmişsiniz. Uşağı gətirmədiniz? Gərək gətirərdiniz. Biraz hündürdən danışın. Mən öyrəşmişəm siz hündürdən danışmağa. Biraz yavaş danışanda. Samirə xanım yəqin. Gecə Samirə xanım bir də qalmışdı. Yox. Xeyr, qorumları gildə qalmışdı. Mən getmişdim ora. Getdin ora. Bəli. Samirə xanımı mən belə başa düşürəm ki, çox sevirsiniz, çox istəyirsiniz, hə? Bəli. Onun sözü ilə gəlir. Böyük hörmətim var ona. Qohumunuz var? Böyük hörmətim var ona. Hə, böyük, hə. Mənim yox, o qohumların sözü ilə gəldi. Hə, qohumların sözü ilə, amma indi siz müraciət elədiniz. Allah qohumlarımın sözü ilə.
Değer verir Solmaz xanım. Bəli. Valla bu özü də böyüklükdür. Bəli. Xətirə, hörmətə böyük değer vermək özü böyüklükdür. Deməli, gəlin, bilirsiniz haradan başlayacağım. O arxa qapı ki var, ha. Hansı ki mən getmişdim. Çinara üçün Solmaz xanım deyir ki, o mənim qapımdan gəlib keçmirdi. Onun üçün ayrıca bir qapı açılmışdı. Şahin, həmən sujet neçə dəqiqədir? İzləyək. Əziz tamaşaçılar, dediyim kimi biz Solmaz xanımın yaşadığı məhəllədəyik, həyətdəyik. Hər kəs günlərlə gələn zənglərin belə deyək, böyük əksəriyyəti bu kanalla bağlıydı. Hər kəs iddia edirdi ki, Çinarə qaynanası tərəfindən öldürülərək bu kanala atılıb. Biz görmüşük ki, kimsə özünə qəsd edir, yuxarıdan binadan özünü atır, ya özünü haradasa asır, ya bir nəysə edir. Bu adam beşlərin götürüb... İnsanlar bizə zəng eləyirdi bu araşdırma ilə bağlı, deyirdilər ki, həyatınızda uzun müddət iyi gəlibdir. İyi gəlir? Bəli, gəlib, indi yox. Hala bax da, bu ətrafda bax, qonşu var burada. Hı? Mənim tələtərməz qapını açdım, keçdim. Başqası necə girəcək? Mənim evimə gələn qapını açıb girməlidir. Sizin düşməniniz var? Mənim düşmənim ola bilməz, heç yerdə. Yəni, düşmən yoxdursa, kimdir bu insanlar ki, deyir ki, Solmaz xanımın həyətində yayda 2-3 ay o həyətdən çox pis, əcaib, iyi gəldi. Necə ki, Fərhad üçün, bu Mehparə xanım üçün deyilirdi Salyanda, eyni şey bu həyət üçün deyildi. Oradan da bizə zəng gəlib elə deyilirdi. Siz getdiniz, yoxladınız, o yana araşdırdınız, zad elədiniz. Axır, atabala bir-birlərinin səhvlərini üzə verdi. Etiraf elədilər. Dəfələrlə gedirdim, dəfələrlə qatıb gedib. Və siz onu niyə vurdunuz? Dedim ki, qayıt ev var. Hara gedirsən? Dedim, mənim qabağımı kim tutamaz, gedirəm. Vurmuşam, bir yaşında vurmuşam. Validən kimi vurmuşam. Hər kəs deyir ki, Çinarə ya o kanalda bastırılıbdır, ya da quyudur. Bu hansı ki, indi bak, quyu budur, hə? Yəni, bu quyudur. Bu, bundan istifadə eləmirik. Burası bağa su vermək üçün. Neçə metr dərinliyindədir bu quyu? 4 metrə yoxdur. Nə ilə baxıldı bu 4 metrlik quyu, nə ilə baxıldı? Su orada birazca. Motoru işlətdim, baxdılar. Ayten deyir ki, Çinarə bizim evə gələndə üzü gözü daşla əzilmiş və boğazında boğulmanın izləri var idi. Elə şey mən görməmiş. Yalan ifadə, yalandır. Ayten, polislər də buradaydı, gəlmişdilər. Onda Ayten ifadə verir, belə şey olur. Çinarə itən günə qədər bu qapıdan istifadə edib. Yəni, hər halda qaynata belə deyil. Buradan yaşayıb. Buradan girib çıxıb. Yəni, ikinci mərtəbədən artıq siz tərəfdən yox, buradan gəlirdi, buradan çıxırdı. Buradan çıxırdı. Yəni, o biri tərəfi istifadə etmir. Yoran mismarlamışdım, bağlamışdım buranı. Ki, oradan istifadə etməz. Oradan çıxıb girməyib. Yəni, itən günü də elə buradan çıxıb da. Aça bilərik buranı. Niyə? Hədə bağlamısan da, bu onun sübutudur ki, bura istifadə olunmur da. Davam edərik, hə Şahin, reklamlar var deyirsən. Reklamlar var, Şahin. Hə, reklamlara ayrılaq, elə qaldığımız yerdən davam edəcəyik. Çinarə məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi, dedi ki... Solmaz nələrə itiraf eləyəcək? Çinarənin uşağı arzuya veriləcəkmi? Niyə göstərmirin əvam bana? Az sonra sən axtarıram da. Fayda olunmur da. Çəkilişi sağlığa baxsın da. Ay qardaş. Sağlığa da burada adım öldürmür bəs. Gir, gir içəri, yavaş. Çəkmə, gir. İçəri. Söybəsin, mən eləyim sən. Nə durun, nə gitsən? Hacı, bax da, nə qədər öyrənim. Gir, gözlə. İndi deməli, Çinarə buradan gəlib çıxıbdı. Yuxarıda pes qalırdı, odunu ilə qoyardı. Bizim həyətdə mən aldığım odunları yığardı bura məsəl üçün, öz evində işlətərdim. Çinarənin qaynatası deyir ki,
Çinare iten günə qədər bu buradan istifadə edib. Yəni digər tərəfdən hansı ki siz keçən dəfə gördünüz pilləkənlər mən sizə göstərmişdim. Ailənin, yəni qaynananın, qaynatanın istifadə etdiyi giriş, o girişdən heç vaxt Çinara istifadə eləməyib. Çinara bax bu girişdən istifadə edibdi. Ayrıca bir giriş açılıbdı onun üçün. Qapı açılıb ayrıca Çinara üçün. Və o hər zaman buradan istifadə edilmiş və hal-hazırda görünür ki, bura bağlanılıbdı. Siz də görürsünüz ki, bura bağlanılıbdı. Buradan, bax buradan mətbəx kimi istifadə edibdi. Hansı ki, indi ailə buranı istifadə eləmir. Burada Nicat deyir ki, mən öz əşyalarımı bura yerləşdirirəm. Daha buradan istifadə etmirlər. Açarı bağlanmışdı. Yox, söndürüm. Daya. Sən açarı tapa bilmədin, hə? Yox, tapa bilmədim. Söndürülməz, ağacda axtarmışdı. 4 gündən sonra bunu tapmışam. Açarı. Hə, 4 gündən sonra dilini tapmışam, bizi sındırmışdım onda. 4 gündən sonra ağacı buradan paladı. Deməli, qapını bağlayıb, açarı isə buradan asıbdı. Bəli, burada asmışdı açarı. Onda işi gedirdi, deməli sındırmışdım oranı. Mənim neçə gün sonra sındırdın sana? 4 gün sonra. 4 gün sonra. 4 gün sonra, yəni bu qapını artıq gördün açarı tapmırsan sındırdın. Sonra ağacı padreski eləyəndə gördü ağacı orada, işi açarı orada. Onda belə deyək də, sizin dediyinizdən belə başa düşürəm ki, Çinarə planlı şəkildə bu evdən gedibdir. Uşağı burada qoymaq, qapını bağlamaq, açarı ora asmaq. Bəli, açarı da qoyub heç xəbər də eləməyib. Nəsə bir şey yazsın, desin ki, ya, filan yerə açarı qoymuşam. May ayının 30-unda yoxa çıxıb da deyirsən, düzdür. Bəli, 30-unda evdən çıxıb. May ayının 30-unda evdən çıxıbdı. Həmən günü də döyülübdü. Sənə zəng eləyibdi, sən demirsən ki, evdən necə gəlmirsən, elə də geri qayıb. Xeyr, ayın 29-unda mən işdə olmuşam. Abed vaxtlarında mənə zəng elədi, dedi ki, mən bacım gildəyəm, dedim, ora nə gedmirsən, həmişə gedirdi gəzməyə. Dedi ki, gedmişəm ora, evdə mamanla söhbət elədim, getdim ora. Dedim, necə gəlmirsən, gedir, gəl mənə buradan apararsan. Dedim, necə gəlmirsən, gedəbə, mən gəlib araşdıranam. Gəldim, sonra gördüm, axşam... heç bir söhbət zat olmuyor, axşam heç nə normalni. Yox, axşam sənə zəng edib Aytən bacısını soruşubdur. Aytən zəng edib mənə bacısını soruşdu, demirsən danışa bilmir, işi var əlində. Mənə zəng eləməyib axşam. Aytən zəng eləməyib. Gecə mən saat 1-də gəlmişəm evə. Həmin günü sənə zəng eləməyib. Həmin günü mənə zəng eləməyib. Yaxşı, bəs Aytən sənə nə vaxt zəng eləmişdi? Aytən həmin günü səhərisə mənə zəng elədi. Gəldi mənlə bir yerdə gedib axtarmışı, gəzmişi. Aytən sənə zəng elədi, sən dedin ki, yoxdur. Hə? Aytən bacısı döyülüb, alqanın içində Aytənin evinə gəlib, bir saat sonra bura geri qayıdıb və sonra sənlə axşam danışıb. Sən deyirsən, danışmayıb. Xeyr, mən axşam danışmayıb. Elə bil ki, səhərisə 30-u gedən günü mən axtardım, zəng elədim, soruşdum, Aytən sizdə, şey sizdədir, Çinara sizdədir. Dedi, yox, Çinara bizdədir. Dedim, necə, yəni, dünən sizdə olub, bax, bugün yoxdur axı evdən. Dedi, yox, şey, bizdədir. Dedim, bəs yoxdur da. Dedi, bəlkə ana gilə gedib. Nəsə, araşdı, yəni, zəng. Yəni, ayın 30-unda Aytənlə birlikdə Çinarənin axtarışına çıxdı. Ayın 30-unda mən axtardım, bu da zəng eləyib, soruşum, maraqlandı, yoxdur. Ayın 31-i idi, deyəsən ki, sən... Mayın 31-i idi. Ondan sonra səhərisi Aytən gəldi bizə, iki nəfər gedmiş, axtarmış. Qapının açarını neçə gün sonra tapdınız? Onun bizdən xəbərimiz olmur. O Nicat öz veşlərini oradan nəsə laqonda, maqonda qoyur. Fəalə, zəda gedirdi, ustalığa gedirdi. Biz eşitmirik, sizi biraz bəhtdən danışın. Mən eşitmirəm şəxsən. Mikrofon var da, mənim neylə məli? Mikrofon oraya gedir, burada işin. Hə, biraz sündürdən danışın. Onun laqondası, onun iş materialları zadığı orada idi. İnşaat işində işləyir. Üsta kimi də, nə isə. Bu, gəzib, axtarıb tapa bilməyib. Atasının balaca laqondası vardı, piçak, balta, malta onunla itəliyirdi, itilirdi onunla zadırdı. O, onu gətirdi, onu götürüb yedi bunu kəsə, mənim xəbərim olmayıcı onunla. Yox, bir dəqiqə, Solmaz xanım, siz demişdiniz ki, Çinara uşağı qoyub orada gedib də bağlı qapı arxasında. Qoyur, xoşqadam xanım, nəyi bilmək istəyirsə, onu denə mənə məsələyəm. Sualı verirəm də, deyirəm ki, siz Çinara gedəndə uşağı tapdınız oradan, o bağlı qapının arxasından, düzdür mü? Bəli. Uşağı necə çıxartdınız oradan? Uşağı gecə Samirə xanım üçün söhbət elədi. Yox, Samirənin söhbətini qoyun kənara. Deyirəm də. Səhər durdu.
Şafiqə xanıma böyük hörmətim var. Nə danışır? Bir dəqiqə. Öz fikrini, bir dəqiqə. Öz fikrini nə fikir söylür, amma onu həqiqətən çox istəyirəm. Hörmətim var. Əzəl gündən tanıdığım. Solmaz xanım, sualıma cavab verin. Siz bura gəlməmisiniz. Kiməsə hörmətiniz nə? Bu sizin öz aranızdadır. Bu heç nə yoxdur. Şəfqə xanım, siz icazə verin, mən xahiş edirəm sizə. Mən də deyirəm ki, bura hörmət. Biz gəlmişik səni bura ki, cavab verici. Buna hörmətin var, Samirənin belə bu şeyləri qoyun kənara. Qışqadam xanım, səhər durdum. Hə, bilirəm də ona görə deyirəm ki, dayansın. İmkan verin də danışaq. İmkan verirsiniz danışaq. Yox, siz imkan verirsiniz. Siz, bax, mən deyim də, Solmaz xanım. Mən sizi neçə ayda gətirmək istəyirəm. Gəlmirsən, indi kimin üçün gəlmirsən, Allah canını sağ eləsin. Hamının qəlbində, ürəyində sizə qarşı sual var. Sual verib cavab almaq istəyir. İndi siz, mən Samirəyə görə gəldim, mən bura nə? Bunu hamı bilir. Uşaq deyir burada oturanlar ki, siz nə üçün deyirsiniz? Onu biz hamımız başa düşürük. Amma xahiş edirəm, onları qoyun kənara, bizə hörmətiniz olsun ki, buradakılara da mənə də suallarımıza cavab verin. Deyirəm ki, qız gedəndən sonra, uşaq ki qalmışdı evdə, o uşağı kim çıxartdı evdən, necə çıxartdınız? Uşağı mənim yoldaşım çıxartdı evdən. Yoldaşı çıxartdı. Necə çıxartdı Solma Samir? Yoldaşım necə çıxartdı? Matur ustasının dalınca getmişdi. Aramızda 15 dəqiqə fərq olub. Yoldaşım gedib kəndə, matur ustasının arxasında. Nicat həkimə gedib, mənim ondan xəbərim olmur, gedib. Mən də malları evin dalına çölə qovmuşam. Qeymli vəziyyətdə olmuşam. Uşaq gəldi, nənə piti kaka, piti kaka. Gəldim, uşağa piti kaka verdim, dedim, ged ananın yanına. Nənə bazara gedir, nənə oraya eləm, nənə satıq, nənə piti kaka alacaq. Uşağı ötürəndə, çinərə boyandan çıxdı. Qayıtı dedi ki, əlin qoydu belə belinə, mənim sənətlərimi ver, ondan sonra gedir. Ona gələcəm, o sualı verəcəm sizə. Bir dənə mənə deyin ki, kişi o uşağı necə çıxartdı, onu deyə o birisinə qayıdacam. Üstə dedi ki, bəs falan açar lazım, falan açar lazımdır, tövlədə idi. Yoldaşım getir tövləyə, açarı qatırmaq. Bu uşağın səsi ki, gəlirdi evdən, mən gəlib bir girdik də. Bəli, bəli. Mən də bazara getmişdim, o da getmişdi o yana. Haçarı gizlətdim, təndirxana vardı orada, təndir çörə bişirdim. Orada gizlədirib, çalçarın yeri orada gizlədirib. Siz də ora qoyursunuz, hamı bilir ki, mən girdim ora haçarı götürməğə, döndüm belə ki, gördüm ki, üzr istəyirəm hamıdan. Görüm, itin səsi gəldi, hürdü, həmşə qəribə adam gələndə səs çıxadı, görürsünüz. Döndüm, gördüm, gəldim, sümkalar da qapının ağzında, üstə də gördüm. Nə isə, gəldim, matur üzrətməyə, bu gildizə ki, uşağın səsi gəlir. Yoldaşım, uşağın səsi gəlir. Bunun anası evdə yoxdur, bu uşaq niyə ağlayır? Həmşə uşaq ağlayır da, yoldaşım çağırardı, mən çağırardım, uşaq gələrdi. Gəl, nənə, gəl, bu uşaq gələrdi. Həç ağır uşaq gəlmədi. Dedim, sən də ye, uşaq da ağlayar da, uşağın sənəti ağlamaydı da, sən də ye. Nə isə, biraz keçdi, bu getdi tövləyə sarı, gəldi, açarları gətirdi. Mən də orucluydum, çay atdım orada. Üstə qayıtdı, dedi ki, qıza, bu uşağın səsi kəsilmədi yaxa. Bəlkə bunun anası, biraz əsəbiyyədim, bəlkə bunun anası ölü bu evin içində. Bu uşaq burada, bəlkə anası evdə dögür. Bunu deməklə, mənim yoldaşım çıxdı çölə. Dedi, kəlbətini də gətir, də kəlbətini tövləyə. Bu qarşı tövləyə. Kəlbətini gətirdi, atdı, çölə dönəndə döndü, görür ki, o çöl qapı vardı, onun üstündə kötük, haçarıyı, portuçkası açıqdı. Kəlbəti nə gətirdi, verdi buna, bu getdi, bu nərdivan aparır, talışdım, dedi ki, bu nərdivanı hara aparır, bu günün başına hava gəlir. Bu nərdivan deyəndə mən döndüm, söndüm çölə. Çıxdım, gedim, nərdivanı bu kişi qaçır, mən də söndüm, gedim, bu nərdivan dayadı pəncərəyə. Bu pəncərə, tvorçuskadan əlin salı pəncərəni açdı, özün pəncərəni açanlar da atdı üzü evə. Solmaz, get içərdən qapını aç. Bizim evin içində onun qapısı, o içərdən qapını... Axı, o qapınız yox idi orada, demişdiniz ki, bağlamışdınız arxadan. Qonaq aslında xoşqadan qanım, fikrimi çatdıra bilim də. İçərdən qapını açarım, o haçar gələk əlimdə olsun ki, mən özüm tərəfimdən açım onu. Haçar özlərindədir. Amma içərdə qapı cəftərəzəsində zadından kilitlənir. Amma mən özüm, öz tərəfimdən halqa qoymuşam, onun içində kilit açmışam. Mən girdim, kilit açdım, qapını açdım, uşağı gördüm. O anı gecə danışıram Samirə xanımca, o frank mənim gözümün qabağına heç vaxt ölsəm də yadımdan çıxmaz. Görəm, uşağın gözlərin qarası gedib, uşağın gözlərinin ağı qalıb. Başa düşürsünüz, üstə şahiddi. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mənə təsir edir, o heç yadımdan çıxmaz. Gecə uşaq o vəziyyətdə qalıb ki, xanım, rəng ürfü qapqara olub. Uşaq nə vəziyyətdə? O təzə getmiş döyürdü. Mən aradasa 2 saat yarım, mənim gedib gəlməyim çəkib, 3 saat çəkib təşib. Amma
o uşağın o vaziyyətə qalmağı o deyim bir saatlik dördü, yarım saatlik dördü. Uşağı taxtın üstündə yatızdırıb. Yerdə qab, qaşıq, ləyən, çəngər, nələr tökməyib yerə ki, uşaq durur. Bir dəqiqə, o görüntünü sonra, ver mənə, Şahin, başı o qarışsın ondan oynasın deyə. Çıxdığı görüntünü. O uşaq o pilləkəndən yıxılmayıb. Nərdivan. Nə pilləkən? Ay xoş qadam xanım, hələ pilləkəni qoydum qırağa. Orada balaca qaz balon var. Ay sinara, sən demsə uşaqdır. Birdən bu qaz balonunu xodun verər. Birdən bir şey eləyə. Qatdanın qəndin töküb kafadanın içinə. Alamı vurub uşaq bir-birinə. Nə kimi deyvin içi. Mən özüm şokda qaldım. Yaxşı, nə? Arzu xanım bir söz burada dedi xoş qadam xanım. Üzr istəyirəm, qurban olum sizə. Deyir ki, 4 gün sonra mənə xəbər veriblər. Niyə yalan danışır? Nə üçün? Polis əməkdaşlarına üzr istəyirəm, üzr istəyirəm. Xeyr, üzr istəyirəm. Mən düz deyirəm, deyəcəm. Bu kadrlara da əvvəlcə baxmışdım. Çinarənin yaşadığı yer, yəni sizin nəvənizin yaşadığı yer. Bəli. Yəni buradır. Amma siz tək yaşayırsınız da yoldaşınızla o evdə. Mən, yanınıza gəliniz yox, bəli, başqa evlatlarınız yox. Olan yeganə nəvəniz yanınızda olan Çinarənin övladıdır. Bəli. Mən biləni. O şəraitdə necə qıyırdınız o nəvəniz orada yaşayırdı? Sən o şəraiti görmürsən bacı. Nə? O şəraiti gəlib görmürsən. Görürəm də gözümün qabağında deyil. O şəraitin nə idi? Arzunun yaşadığı evinə get, baxın harada yaşayır. Arzudan getmir, Şeyfər. Get, Çinarə hansı evdən çıxıb o evə gedin, baxın. Solmaz xanım, mən Arzudan danışmıram. Mən Arzunu da alqışlamıram. Arzunu alqışlamamışam burada mən. Mən Arzuya lazım olan fikirlərimizi demişim. Mənim sualım sizədir ki, o evdə tək yaşamısınız. Biz kim üçün yaşayırıq? Evlatlarımız üçün. Bəli. Yaxşı, evlatlarımız üçün yaşayan ana, o nəvədən ötəri gözün yaşını tökən nənə, necə qıyırdı ki, onun balası orada yaşayırdı? Nəvə gündüz axşama qədər mənim yanımdadır. Buna alçalmaq lazımdır. Boş alçalmaydı bu, boş şeydi bu. Sizin yanınızda olsaydı, uşağın geyimini mən alıram. Uşağın səsini hətta eşidib belə sizin reaksiyanız da başqa cür olub ki, uşaq da ağlayar. Necə? Mən də uşaq ağlayar da. Bilirsiniz, mən də anayam, mən də nənəyəm, mənim də evlatlarım var. Siz başqa cür fikirləşirsiniz. Mənim evladımın əyağının səsindən bilirəm ki, oğlum gəlir. Siz necə qıyırdınız ki, nəvəniz o şəraitdə yaşayır? Xanım, bir dəqiqə dinləyin məni. Sizin gəldiniz o şəraitdə yaşayır. Sən özün o boyda tək canının, o boyda imarətdə tək oturmusan. Kimsə nədə dedik? Amma sənin balan, o körpə, o körpə orada yaşayır. Az, mənim bir kimin altındadır. Sən gəl onun evinə bax ki, nədən, nəyib onu? O piləkən çinarəçən qoyulmayıbdır, başıma dönüm. Yox, bu belə bir məsələdə mən sənin sözünə qulaq asmaya gəlməm. Sən mənim qulaq asmalısa. Mən olan şeylər deyim mənim sizə. Dədəsinin evində çörək tapırdı. Nə bilim, filan kəsin evlərində xalagenlikləri bombalan boşdur. Mənim evimdə gəldi, çörək gördü. Ay, bu ərə gedib, bu adam gedib ərə gedəndə aldığınız qızı bilmirdiniz ki, kimin qızıdır? Mən almamışam. Nə? Almamışam, xanım. Oğlum ailəsindən boşanmamış. Sən niyə almalısa, niyə oğlun alıb onu? Bəli. Sən bayanmışsan, sən dinləsən, gətir onun gəlişini. Əgər istəyirsən, necə mənim evimə girib, onu qoy danışmış üçün bəlkə. Məni, sizin mən nəvənizdən gedir, evinizə necə girib? Bir dənə soğuz danışmışsan sən. Gəlinin yoldaşından küsülü idi. Haradasa 6 ay, 5 ay idi anası evində. Anasının qonşu məhəlləsində orada torpaq istəyirdi. Dedi ki, mən istəyirəm bacılarıma yaxın olum. Orada torpaq alıb, orada ev tikək. Mən də dedim ki, ay bala, orada damahat şəhərə gəlir. Sən ki, sən meşəliyə girmirsən, dağa gedirsən. Mənim yanımda kim var? Mən səhər gedirəm, mən də sizinləşirəm. O oğlan orusiyyatda, Allah hamı onun balalarını saxlasın. Sən yanımda, ev eşitsən də, o bir dənə dedim, bu çöllüdür, qonşu yox, o bir dənə yox. Bas beləsə də, mən darıxıram burada, mən istəyirəm öz qohumlarıma yaxın olum. Oğlan da dedi ki, sən gedmək istəyirsən, üzr istəyirəm ifadəmə görə. Dedim, mən ara gəlməmişəm, sən mənə ara gəlməmişsən. Mən ara gəlməmişəm. Mən ora gəlməyəcəyəm. Gəlməmişsən burada, iki nişanını qalmışsan, el adatından anam sən üçün toy eləm necə lazımdır. Gəlməmişsən, xoşun deyik, qal. Xoşun dögür, gedirsən, gətsənə yaxşı. Balalarımı da qoy get. Solmaz xanım. O açarın yerini dediniz, getdi, sonra baxdı, açar yoxdur, hə? Gəzdi, yox. Gəzdik, tapmadın. Yox, mən nə bilirəm. Şahin, bir dənə özür istəyirəm, özür istəyirəm, mövzudan yayınırıq. Qoyun suallara cavab versin. Qulaqasın, bəli, ayrılmamış. Şahin, bir dəqiqə, həyat yoldaşınız. Oğlunuz dedi ki, 4 gün sonra açarı tapdım. Şahin, izləyək. Niyə bağlı qaldı qapı? Niyə siz...
qapını açmaq istəmədiniz? Nicat evdə deyil yox, mən niyə açım? Hə, Nicat gəldikdən sonra... Nicat zəng vurduydu deyə, uşaq yüterdədir, belə oyan ben bu dediğim... Amma bir aya Nicat gəlmədi bura. Yox, bir aydan sonra Nicat sındır beni. Açar tabayım mədə sındırdı. Solmaz xanım, bir ay. Solmaz xanımın ürəyi partlamadı ki, o qapı niyə bağlıdır, gedim ona açım. Qapı mənə aydın, nə var ki orada? Orada heç nə yoxdur. Onda kırmazdınız, qapını niyə qırırdınız, elə qalıydınız. Yaxşı, həyat yoldaşın deyir bir ay, oğlun deyir dörd ay. Hansına inanaqsa olmaz xanım? Dörd ay yox, dörd gündür. Dörd gün, üzr istəyirəm. Dörd gündür. Oğlun deyir dörd gün, yoldaşın deyir bir ay sonra. Hansına inanın? Özü də babara, ölür müəllim. Həmən açar ki, qapıya kilitdir bu. O açar, o kilidin. O xırda-xırda detallar çoxdur. O xırda detallara toxunacaq. Solmaz xanım, Solmaz xanım, suallara cavab verin. Elnur müəllimlə sonra mübahisə edərsiniz. Əvvəl gələndə çox yaxşı gəldi, belə sakit gəldi. Bax, yenə də indi xarab. Elnur müəllim, bir dəqiqə deyəniz. Siz deyirsiniz ki, mənə dediniz ki, şəxsən mən xoş qədəmə dediniz ki, dövlətdən soruş ki, Çinarə haradadır. İndi deyirəm. İndi də deyirsiniz, hə? Axı, dövlətin yanından itməyib, dayı Solmaz xanım. Sizə niyə görə, gəlin, açıqlayaq onu ki, Solmaz xanım niyə deyir ki, dövlətdən? Niyə dövlətdən? Bəli. Niyə? Bu sözü sizə deməmiş. Bəli, mənə demişsiniz. Mən bunu polis orqanlarına vermişəm. Ona da demişsin, polisə də demişsin. Polisə çox şeyləri dediyimi sizə deməmişəm. Bəli. Deməyəcəyəm. Xeyr, elə şeylər var deməyəcəyəm. Bu efrayı döyür. Çinarə məsələsi getdikcə böyüyür. O oğlan çıxdı dalımdan qaça-qaça gəldi, dedi ki... Solmaz nələrə itiraf eləyəcək? Çinarənin uşağı arzuya veriləcəkmi? Niyə gözlərini davam bana? Az sonra sən axtarıram da. Solmaz xanım, sizə suallarım var, amma mən bugün Aytən xanım ümumiyyətlə bəzi həkimlərimiz ki var, onları mən burada saxlaya bilmirəm də, haqsızlıq eləyirəm. Gözləyən pasiyentlərinə qarşı mən onlardan üzr istəyirəm. Çünki Aytən xanımın da işi elədir ki, hər an hər şey ola bilir. Onun üçün mən istəyirəm ki, rəhlənin sujeti bayaq hazır deyildi. Siz sadəcə onun əməliyyat sujetini izlədiniz. Biz dünən Aytən xanımla birlikdə Medera hospitalına getdik və rəhləmizi, gözəl rəhləmizi ziyarət etdik. O görüntülər gəlsin. Rəhlə çünki bizə baxır, söz vermişdim ki, səni göstərəcəyik efirdə. Sen bizi burada gözləyirsən. Gözəl qız. Necəsən Rəylə? Yaxşısan? Bax, sənin üçün gətirib. Aytən xanım sənin üçün gətirib. Yəqin ki, tamaşaçılar xatırlayır. Bu bizim balaca rəhləmizdir və onun əməliyyat pulunu biz yığarkən 9000 manat üstündən əksik oldu. O zaman bizim gözəl, üzlü, nur, üzlü, nömrə bir doktorumuz Aytən Səfərova köməkləmişdi və bugün də Aytən xanım dedi ki, rəhlə gəlib növbəti dəfə Medera Hospitalına Rehabilitasiya Mərkəzinə gedin rəhləmi görün. Tanıdın Aytən xalanı? Hə? Deməli, rəhlə deyir ki, mənim sujetim gedəndə, xoş qədəm xala, özür sujet demir, mən orada göstərəndə Aytən xala da baxsın da, çünki mən burdan ona baxacam. Ay Allah, qurban olaram, rəhlə, səni qucaqlayıram, öpürəm. Rəbbim o günü nəsib etsin bizə ki, studiyaya belə yeriyərək gələsən.
Ayten xalana da, sənin dilinlə deyək, Ayten xanıma da, onun gözəl kollektivinə də, Sonsuzluq Mərkəzinin bütün işçilərinə çox sağ ol deyirəm. Rəbbim sizi qorusun, sizə gözəl işlər, uğurlar arzuluyum və Ayten xanımınızı göndərirəm xanımımızı. Çox sağ olun Ayten xanım, sizi gözləyənlər var, çox təşəkkür edirəm. Yaxşı yol sizə və... Solmaz xanım. Harun, Şəfqə xanım, sizdə qalmışıq. Davam edin. Mən istəyirəm ki, bu sizin evi üzrəm çıxıb, düzdür. Bu qaçıbsa da, ya məni bağışda kişi ilə qaçıbsa da, ya ölübsə də, ya intihar eləyibsə də, hamısını siz bilirsiniz. Xahiş edirəm, açıqlama verin. Biz bilək ki, bu vəziyyəti necədir. Yəni, bu evdən çıxdığını siz görmüşsünüz. Görməmişim. Necə ola bilər o? Görməmişim. Necə ola bilər? Xeyr. Xeyr, xoş qadam. Onda deməli, evinizdə nə baş verirdisə, nə dava olurdusa, nəyin üstündə dava olurdusa, onu da bilirsiniz. Ola bilməz ki, heç nədən bir şey yaransın. Çünki sizin, belə deyək, formatınız elədi ki, sizin bilmədiyiniz bir şey baş verə bilməz orada. Şəhidə xanım, heç bir şey evdə olmuyor. Deyir, dəhələrlə, mən sizə cavab da vermirəm, heç sizinlə danışmıram. Niyə, biz bura gəldik ki, cavab verin, cavab olmaq. Sənə görə mən... Və niyə Çinaranı sən paya alında qatmışsan, qovmuşsan, Çinara üzü gözü qanın içində. Çinaranın üzü gözü qanın içində. Məni qıcıqlandırma. Qıcıqlandırmıram, üzü gözü qanın içində uşağımın. Qoy, Diyan da sözümü deyil. Ərva sualdır, nə ki, nə qızlar verir? Sən niyə paya alında, niyə paya, Diyan? Yəni, birinci dövləti deyirsən, yoxsa birinci ərin deyirsən? Dövlət yoxsa... Dövləti deyirəm. Nə deyirsən, dövlət bu arada... Dövlət, dövlət mənlə bir yerdə olub. Mənim uşağım sənin evindən yuxa çıxıb. Mənim evimdən yuxa çıxmayıb, bildin? Sən ana dursan, mən lap yaxşı anayam. Bildin? Sən yaxşı ana olsaydın, ikinci dəfə oğlu, iki dəfə badbaq eləməzdin. Bildin? Elçinə qızı ərə vermişsən. Sən yaxşı ana olsaydın, yaxşı nana olsaydın. Küçələrində, zibil xanalarda metal yığmışsan. Mən zibil xanalarda, mən xayiş edirəm, gəlin belə. Mən Solmaz xanım, o gedib əxlaqsızlıq eləməyib, o zəhməti ilə pul qazanır. Lütfən, lütfən. Xoşqadam xanım. Bir də ona deyinə. Susun da, o danışanda mən deyanmışdım da. Sorkilətdən maaş almıram. Solmaz xanım, sizə suallar var. Bir dəqiqə. Otur da, otur. Bir dəqiq. Sən çox söz, bir ildir yalanlarının üstündə oturmuşam. Sakin, sakin. Solmaz xanım. Arzu otur, Arzu otur, suallarımıza cavab versin. Mən sustum o danışanda. Hələ sənə sual... Bir dəqiq. Su qoymam sözümü deyim. Qoymaz sözünü deyim. Solmaz xanım. Buyurun Şəfiqə xanım. Sualı var Şəfiqə xanımın. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Solmaz xanım, qulaq az. Bir saniyə. Solmaz, arzu bəstidir. Solmaz xanım, qulaq az. Sənin gəlininlə münasibətin yaxşı dördə, hə? Niyə yaxşı dördə? Yaxşı idisə, onda niyə bir evin içində yaşamırdınız? Niyə yaşamırdınız? Onu qalırdınız. Niyə xod ayrı idi, sən o yana, o yana? Ha, dedi, bir ev dedi, gəlin özü istədi. Ay, bacı, sən xod, girişin ayrı idi, onun girişi ayrı idi. Bəli, bir dəqiqə xayiş edəm, mən qısalına cavab alım. Dövlət. Kimi dövüblər? 4 aylığında, mənim evimdə gəlin idi, 2 aylığında. Mən sualıma cavab istəyirəm, sualıma. Niyə sənin... Xoş Şəfqə xanımın sualına cavab verin. Niyə sənin xodunla, girişinlə, oğlunun girişi ayrı idi, niyə? Özü istədi da. Kim istədi? Şəvidə xanım, gəlin özü istədi. Gəlin özü istədi. Bəs orada bir dəqiqə. Gəlin gətirməmişsən. Mən sərbəst yaşamışsın. Konkret nə cavab istəyirəm? Orada oğlun, yoldaşın dedi ki, o gəlin qaçırdı, biz onu gətirirdik. Və istəyirdi ki, evimizdə olsun, qaçmasın. Əgər belə istəyirdiniz, mehribançılıq istəyirdinizsə, bəs nəyə görə sən ondan davə edirdin gündə? Şəhidə xanım, gəlinin qaçmaq hansı vaxtdan başladı? Hansı vaxtdan? 6 aydı hamilə idi, üzr istəyirəm, amma hamını deyəcəyəm. Hansı aydan? Bir dəqiqə, hansı aydan? Sən yalancı sənsə. Solmaz xanım, bir dəqiqə, Solmaz xanım. Sən tanıdan tanıyır. Arzu, imkan ver, qoy suallarımı. Mən sənə cavab verir, haqqı verəcəm bir dəqiqə. Bütün dünya səni tanır, tanımayan aldı türən içində oturanlardır. Şəviqə xanımdır, bir də Xoşqadam xanım. Bir dəqiqə, eşidirəm. Polis əməkdaşları, bir söz deyim Xoşqadam xanım, quyu məsələsi. Mənim evimə gəlir, evimin altında... Yox, suala cavab ver, bir-bir gedək də, bir-bir, buyurun. Polis əməkdaşları bir həftə bundan qabaq, axırıncı gəlişləri olub. Qulaq əsli olmaz, deyəcək ki, tamaşaçı səslərin qaldırırlarsa olmazsa. Mən sənə deyirəm, sualdan yayınma. Mən sənə sual verirəm.
Deyirəm ki, belə mehriban idisə, bu qız gündə də döyülürdü. Döyülürdü, döyülürdü, döyülürdü. Döyülməyib, xeyr. Yaxşı, Solmaz xanım, son gün Aytənin qapısına alqanlar içərisində gedib Çinarə. Kim döymüşdür? Razıyam sizinlə, üzr istəyirəm. Balaca-balaca körpə uşaqlarda telefon var. Bu ölüm pəhəm, məni belə canı kimi millətə yayımlayırsınız. Yayımlandırıq, biz həqiqəti açmaq. Kim danışıb, çox sağıl deyirəm. Biz həqiqəti açmaq istəyirəm. Kim nədir, hərəni öz fikri var, çox sağıl deyirəm. Yenə mənim sualıma cavab vermir, həqiqə şey danışıb. Məni canı kimi cəmata yayımlayırsınız, yaxşı, alqan içində getdi. Balaca-balaca körpələrdə telefon var. Bəs niyə bunu bir dənə şəkilini çəkmədilər alqan içində? Çünki onlar o... Bəs niyə bunu bir dənə videoya almadılar? Buna bir nəltalımda? Bir dəqiqə, mən bir söz deyim. İndi bana pis öyrənib hamı. Deməli, balaca uşağın da əlinə telefon verilər ki, ala geçək. Balaca uşağın da əlinə telefon verilər ki, get danışıqları yaz. Əvvəl belə şeylər var. Niyə bu adamı öldürüblər, alqan içində salıblar? Bir dəqiqə deyən, Aytən, Aytən. Onu hara yönətməlidir? Gör, indi bunlar necə tərbiyəli ailə olmuşlar ki, elə şeyləri eləməyib. Yönətsin oldana, yönətinin qohumlarının evinə. Götür, qoyadın, maşına gətir, gəlir, solma. Qoymuyub da, sənin oğlun zəng edibdir ki, gəl. Sənin gəlinin bu vaziyyətdə çöldən eynir. Bir dəqiqə, Solmaz xanım, Solmaz xanım, qay, indi cəzə verin, arzu danışsın. Siz dövlət deyirsiniz ki, dövlət, dövlətin. Bir dəqiqə, bir dəqiqə. Çünki dövlət mənə zəng vurub, onu deyim xoşqadan qalın. Bəli, buyurun. Dövlət mənə zəng vurdu. Bir dəfə qızı görməklə, bir də ki, qızın vəziyyəti yaxşı deyil. Mən qohumam, sənin qapısı görməmişəm. Görmək də istəmirəm. Çinara bunu istəmirəm. Hər neyse, mən niyə deyirsən onu? Dedi, sən onların tayı dögürsən, mama. Mən gəlincə mənə sahib çıx. Onlar mənə sahib çıxsa, onun qapısında qalmaz. Bizi yaddan çıxardır. Dövlət sizə zəng eləmişdi. Nəyə zəng eləmişdi dövlət? Deyirsən ki, dövlət icazə verir, dövlət mənzir. Bəli. Zəng görür, qızı qunaq çağırır. Bəs mən kimə? Mən də qunaq çağırdı. Sizi qunaq çağırmı? Təndir başında qız gizlin geyindi, getdi ərinlə. Yaxşı. Mənim uşağımın, Xoşqadam xanım, 4 il bundan qabaq həmən qəsəbədə olan uçasqo adım açıqlamaram. Gəlin ənkərədə açıqlayın onu. Orada olanları bilir. Bu qadının bütün arxivini sənin qabağında qoyacaq. Yox, qadının arxivi lazım deyil. Bunun ailəsinin arxivini, dövlətin arxivini qabağında qoyacaq. Mənim uşağımın, Elnur mənim, qonaq çağırır və mənim uşağımın. Birinci dəfə, mənim uşağımın başına söyür. Əsəbləşirəm. Mənim bir sualım. Başının qanı sındırır. Əsas sualdır. Bəli. Arzu xanım məsələsi nə sizin? Bizim Çinarə bir dəqiqə, bir dəqiqə. Burada məsələ bir dənə söhbət ondan gedir ki, bu dəqiqə Çinarən taleyindən gedir. Ya Çinarə yaşayır, ya bir dəqiqə. Ya Çinarə yaşayır ya da hardadsa ortaya çıxacaq. O ortaya çıxanda da sizin ona münasibətinizin, ananın ona münasibətini danışacaq. Yo bir dəqiqə. Əgər həyatını da dəyişibsə. Yo o həyatı olmaz bir dəqiqə də. Ta ki, kəş elə olsun ki, sağ olsun. Bir dəqiqə, sualları verək. Elnur müəllim, mən xahiş edirəm. Biz suallarımızı verək, çünki Solmaz xanım. Mən hər dəfə bura gəl, bir adamdan xahiş etməyəcəm gətirsin. İcazə verin, suallarımızı verək. Mən bura gəlməmişəm ki, belə kənatım. Mən istəyirəm olanları... Ay, Solmaz xanım. Qulaq az. Çinarənin uşağı ilə nənəsini görüşməyə niyə icazə vermirsən? Nənə indi nənə oldu, Şəfiqə xanım. Yox, məsələ odur ki, o uşaq hər şey bilir. Bir dəqiqə, üzr istəyirəm, bir dəqiqə. Görüb uşaq hər şey. Yaxşı, onu da Xoşqadam xanıma minnətdaram, nə üçün? Xoşqadam xanım onun yadına saldı, nənəli nəvəni yadına saldı. Gedib bir dəfə nəvizi də görərsiniz, Arzu xanım gedər ləngkarana. Arzu xanım ölmüşdü bir dəfə sizdən istəyədə nəvəsini bu bir il ərzində. Bəl çalın da, niyə çalmışsınız? İstəməmişəm. Necə nənədir bu? İstəməmişəm. Niyə bir dəfə gəlmədi qapıma? Şəfiqə xanım... Ay, Solmaz xanım, siz istəyirsiniz ki, bu cəmat sizi alqışlasın. Hər iki dəqiqədən bir deyir ki, məni niyə alqışlamırsınız? Belə deyir. Düz deyirəm də. Boş yeri alqışlayırsınız. Boş yeri alqışlayırsınız. Boş şeyləri alqışlamaq olmaz. Buyur, bir dəqiqə icazə verir. Şəfiqə xanım, iki aylığında bir dəfə gəlib, o günləri uşağı görməyə gəlib. Solmaz xanım, bircə saniyə üzr. Sən danışanda... Danışırsınız. Arzu nəsə demək istəyir. O danışanda mən dillənmədim ki. Yox. Çox dillənmədim. O da sən də dillənməyəcəksən. Deyirsən, mən Çinaranı alqanın içində qoymamışam. Sən paya əlində, Çinaranın üzün gözü qanın içində. O paya əlinə götürən ürəyini... Allah nəhlət eləsin, Allah nəhlət eləsin. Cəmaat hamı görüb səni, sən paya əlində.
Sen çıka bilmezsen. Çinara mənim özümle danışım. Sen danışma. Susun. Sus. Olmasam siz de danışarsınız. Buyurun. Çinara mənim özümle danışdı. Dedi kaynanan beni üzüm gözümü qan içinde koyup. Çinara mənim özümle 29 günü. Mayın 29'u Çinara mənim özümle danışdı. Mənim subutum da var. Kızım da görüb, qudam da görüb. Üzü gözü qan içinde. İşlənin qanı olma, işlənin qanı. Mənim subutum, ne işlənin qanı? Yalanlar uydurmalar eləmə. Sus. Uşağın işinə paltalar Mumla. Hoşgeldim hamdine ona danışmasın. Hayır edirəm, təhqir, etik qaydaları gözləyəksin. Danışmasın, mən təhqir eləmirəm heç kimi. Yox, yox, yəni o kəs, kəs bu sözləri efirə demək lazım. Ay, tən qızım mənim üstümə nə gəldi? O təhqir eləyir. İndi duracağım, çıxacağım çölə. Bir dəqiqə, solmasan, solmasan, bir dəqiqə fikrin desin. Solmasan, fikrin desin. Sən bayaqdan xoda düşmüşsən, xoda düşmüşsən, deyəlmüşsən. Qoy sözümün, mənim övladım yox. Solmaz xanım, vaxtımız gedir, buyurun. Mənim övladım yox, deyə xoda düşmüşsən, bayaqdan deyəlmüşsən. Deyən, qoy sözümün. Solmaz xanım, qızımdır, mənim gəlinimdir. Sənin qızın olsaydı, yanında olardı. Hara, hara, sən gətir uşağımı ver. Deyən, sus. Qıza, sən çağırmışsan onu. Sənin qızın olsaydı, yanında olardı. Qızın olsaydı, yanında olardı. Mən heç yer aparmamışam. Hara, aparmışsan, gətir. Sənin evindən yoxa çıxıb budur. Hara aparmışsan gətir. Bayın ki, əsr qaynanasan gəlmişsən. Ama gəlir sənin qapından çıxıb, solmaz xanım, arzunun qapından çıxıb, soyunmuşsan. Deyəcəksən, otur, qoy desin. Ondan nəşə eləyib mənim uşağıma bu. Qisas alırlar. Bak görürsən. Solmaz xanım, solmaz xanım. Evi yoxdur. Sənin ne oldu? Başka bir əldən yiyibsə, bir yolda olmuyor. Ne olur, buna mən bilmirəm. Ne yiyib bu çınarıya, belə özündən şey eləyir. Onda xalqa çınarıya bir səhv edin. ...15 il əvvəl kəminə Falçı Bənövşə ilə görüşdükdən sonra niyə yoxa çıxıb? Nə danışdılar, niyə nədilər, mənə demədilər. Kəminiyə kim işgəncə verib? Sevdiyi oğlan Ramil... Gittim, döydüm. ...yoxsa ailəsi? Sən axtarıramın şok araşdırması. Falçı Elmiranın qapısına gedən o qadın studiyada. Sabah saat 15:25-də Sən axtarıramda. Buyurun Arzu xanım. Danışmaq istəyirdiniz. Solmaz xanım, xahiş edirəm sakit durun, Arzu danışır. Buyur. Deyir ki, mən Çinarıya heç nə eləməmişəm. Çinaranı fakt o, üzü gözü qanın içində nə eləyib, o eləyib. Çinara harada getsə, nə də olsa, sənin əlindən olub. Sən eləmsən. Sən paya əlində Çinaranı üzü gözü qanın içində, Çinara mənim özümlə danışıb. Deyib, ana, mən bilirsən nə gündəyəm, üzüm gözüm qanın içində, dedim kim eləyib sənə, dedi, qaynanam elədi mənim üzümü gözümü bu ala qoydu. 5 gündə məndən gizlədi bilər. Mən mayın 29-u, Nizata zəyi vurmuşam, Nizata zəyi vurmuşam, 5 gün məndən gizlədi sənin oğlun. 5 gündür. 2 saat Çinara itib zəng vurmuşam, hansı polis araşdırır. Mənim ifadəm də var, mən heç sözü, nə yalan danışıram, nə heç nə. Sənə kimi dörəm mən yalancı. Arzu xanım, qutardı fikir. Danış. İndi sual verin. Efirdən polislər sənə qulaq asırlar. 5 gün gizlədib sənin oğlum məndən. Bir saniye, Arzu xanım. Danışanda qeyriyyətdən danışırsan, amma sənin yoldaşın, mən sənin qapıya gəldim. Sənin yoldaşın nalayıq-nalayıq sözlər dedi mənə. Sənin ağzında qısqanlarını dedi mənə. Sənin qızıva. Bildin? Mən gəlmişdim, mən gəlmişdim uşağım üçün, navamı görməyə, navamı götürdüm. Solmaz xanım, sizdən bir xayiş edirəm. Navamı götürdüm, cizlətdim. O nəvəsini görüşdürdü, mən sizdən xayiş edirəm. O navanı bir dəfə görməyir. Niyə görməmişəm? Navanı mən saxlamışam, sən hansı navadan danışırsan? Navanı mən saxlamışam, navə anadan olmamışdır. Sənə uşaq verim ona. Mən saxlamışam, bəli, mən saxlamışam navanı. Pıl vermişəm, göndərmişəm, almışsan, yemişsən. Bir tikə verməmsən çörək, Naviyə qıza. Bildim, onun 6 axşamında. Bildim. Ay, Solmaz xanım. Hamısın mən özüm eləmişəm. Hamısın mən özüm eləmişəm. Bir dəqiqə dayanındı. Solmaz xanım, onun bazar günü... Nə qədər sənə sübut eləyərəm? Bazar günü gələk sizə. Elə də sübut. Nə ilə sübut eləyəcəksən? Mənim amma sübutum yox. Onun bir yaşına qədər. Məndə şəkil var, sənin qızın qalıb, mənim qızım yanda onun bir yaşı şəkil var. Xeyr, heç elə şey yoxdur, heç elə şey yoxdur. Xayiş edirəm sizdə. Allah sənin cəzanı verəcək. Xanımlar, xanımlar. Allah sənin cəzanı verəcək, mənim uşağımı yoxa çıxarmışsan. Arzu xanım. Solmaz xanım, o qadının haqqıdır, nəvəsini görsün. Siz böyüklük eləyin, analıq eləyin, insanlıq eləyin. Xanım, Hasan qapıma gəldi uşağı görməyə. Hasan gəldi.
Ha sen geldin. Gelekten biz gelelim. Studiyaya getirsin. Studiyaya. Senin amaçtaşların götür bunu getir benim kapıma. Ne var görmez ya. Hoşkadamın yanına. Ben ondan kabak da gelmişim. Hoşkadam kalım. Yalan danışırsın. Gelmişim. Kıza sen baştan yalan, sen danışırsan. Yalancı sen. Bir kelime deyirəm. Yalancı sen özünsən. Sen mikrobsan. Sen şeytansan. Lütfen. Şeytan cibdin. Lütfen, insan. Lütfen hanımlar. Əslində Arzu qulaq as, əslində Solmaz xanım bir yerdə haqlıdır. Bilirsən nədə? Sənin qızını o günə salmışdılar və sənə də zəng eləmişdilər. Niyə getmədin? Mən gedincə ölmüş oğlu gəldi apardı da. Yox, niyə getmədin? Mən gedincə oğlu gəldi Allah da apardı. Qızını götürüb o evdən, bacısının evindən aparıydın evə. Heç bu hadisə də baş olmazdı. Çınarı evdə. Zəy vurdum, di çınarı da olma, çınarı evdədir. Ay Arzu, sən oğlum. Arzu, bu yalanı bu polis aşı. Sənə qızın... Mənim çay yalanı var, sən mən qulağım heç yalanım yoxdur. Sənə qızın zəng elədi, dedi ki, ay ana, bacımı alqanın içinə solmaz, pis günə qoyub. Sən də yarı yol getdin, yarı yolda niyə qayıtdın? Bugün qızının ölümündə elə sən özün də günahkarımsan. Qız idi ana, gəlməmən gəlirə. Qıza heç olma zalandı. Bir saniyə. Nə biləydim, belə başını oynatacaq mənim uşağımın. Bir dəqiqə, Solmaz xanım. Mən sizdən, yox, mən xahiş eləməyim, Samirə xanım xahiş eləsin. Çünki siz onsa mənə eşitməyəcəksiniz. Niyə eşidirəm? Artıq eşidirsən. Deyinə, nə istəyir? Ay, çox sağ olun. Solmaz xanım, mən sizdən xahiş eləyirəm. Bu məsələnin araşdırılmasını istəyirsiniz. Mənə həmişə deyirsən ki, sən bir tərəflisən. Bəli, bir tərəf araşdırırsan. Bir tərəflisən, sən Arzunun tərəfindəsən. Gel onun arxivini araşdırırsan. Sən dövlətin tərəfində. Çünki siz gəlmirdiniz. Bəli. Ona görə niyə gəlmirdin? Siz gəlsəydin, əvvəldən araşdırılar. Bu sözü də deyir. Mən üzr istəyirəm. Mən avara döyürəm. Mən dilənçi deyirəm. Başa düşə bilmirəm. Bir saniyə. Xeyr, qulaq asın mənə. Bu nə danışır? Mən təsərrüfatla məşğulam, qadın. Hər kəsin dərdinə görə gəlib. Axı, mən çörək yeməliyim, ayaqda durmalıyam ki, mən bura gəlməliyəm. Sizin evinizdə iki kişi var, Arzu xanım. Solmaz xanım. Mən nə gəlməliyəm? Sizin evinizdə iki kişi var. Mən mal qara saxlayıram, mal heyvana dolanıram. Amma sənin gəlinin itibdi, sənin uşağının anası itibdi. Torpaq əkirəm. Körpə bir ildə üstündə içində gedə bilmirəm. O imkanlar Çinarədən artıqdır. Sənin gəlinin evindən gedirik. Səni kimi dilənmirəm. Nə? Hazırsan, sən hazır. Sən nə bilirsən, nəvan adı, nə bilirsən? Lütfən, siz nə danışırsınız? Bir saniyə. Solmaz xanım, mən sizdən xahiş edirəm. Bir dəqiqə, Solmaz xanım. Burada siz gəlmişsiniz ki, bizi deyəsən Solmaz xanım gəlib ki, bizim belə deyək döyməyə təbrincə desək. Bir dəqiqə. Arzunun həyat yoldaşı dövlət kişi kimi günün altında çalışıb, daş daşıyıb həyat yoldaşımı saxlayıb. Onu və öz zəhməti ilə qazanır. Xoşqədəm onu düzəltdiyi iş yerinə belə dövlət getmədi. Dedi ki, mən getmirəm, mən gedirəm, daş daşıyam. Lütfən, yaxşı, siz mənə deyirsiniz, mən bir tərəfliyəm, hə? Mən də sizə deyirəm ki, gəlin burada araşdıraq hər ikimiz, qoy bir tərəfli olmayım da, demin, deyilməsin bir tərəf. Mənim yolum yaxındır, gündə gedim, gəlin, mən təzərrüfatdan məşğulam, yox. Neyin əməliyəm? Nəviyyün anası yoxdur. Neyin əməliyəm, Şəfiqə xanım? Sən bütün günü burada oturmalısın. Bir ildir körpəsinə çubalanıram. Yoxsa qırmızı geyinib bugün gəlib burada oturmalı döyürsən. Bəl, belədir də, mən çubalanıram da. Sevinirsən yoxdur. Belə çıxır ki, sevinirsən. Yox, yox, mən gəlməyəcəyəm dahi. Mən gəlməyəcəm, mən Xoşqədəmə xanım, Xoşqədəm xanıma söz vermişdim. O uşağı... Çınaranı gətir, mən gəlməyəcəm. Arzu, sən bura gələ bilməzsən, bir dəqiqə. Sən burada göstəriş verə bilməzsən ki, Solmaz xanım gəlsin ya gəlməsin. Anahar da ölmək ki, qız qıçalardır. Arzu, bir dəqiqə. Sən ölaqsan, qurban olasan. Bir dəqiqə deyən, Solmaz xanım. Bir dəqiqə. Arzu, mən səndən xahiş edirəm. Qızı başa salar ana. Bir saniyə, Solmaz xanım. Solmaz xanıma sən göstər... Aa, bir saniyə, bir şey olmaz ki. Bir saniyə. Sənin bacılarını, uşaqlarını əmrəni Hə, Arzu, mən sənə haqlı olaraq hər kəsin bu dəqiqə ürəyindən keçən bir sualı verəcəm. Sən niyə görə mani olursan? Sən mani olursan? Solmaz xanım, icazə verirsən. Solmaz xanım, xaş edirəm. Araşdır, gətir, millət görsün, bilsin onu, xaş edirəm. Hərəmizin də gözəl adı.
aileleri var. Solmaz Hanım. Alimin kızı. Solmaz Hanım. Ben alim kızıyım. Solmaz Hanım. Solmaz Hanım. Solmaz Hanım. Ben sizden artık derecede rica ederim. Əsəblərinizi cilovlayın. Ve siz, siz istəyirsiniz mi bu araştırma geçsin? Ben sizden xahiş edirəm. O zaman daim burada olun. Oldu mu? Heç olmasa mənə vaxt ver. Mənə vaxt ver. Mən səndən rica edirəm. Bəli, araştır. Oldu. Araştır. Ona göre gelmirdim. Görürdüm ki, məni canı kimi burada televizyada millətə yayınlayıb. Səni heç kimsə, səni heç kimsə burada canı kimi qələmə verməyibdir. Söhbət ki, gənc gəlinin, qadının yoxa çıxmasından gedir. Bəli. Burada bütün ekspertlərin bir sözü var. Ölübsə də, qalıbsa da, qaçıbsa da Solmaz xanım. Sən bilirsən oraya. Mənim evimdən gedir. Öz evindən gedir. Öz evindən gedir. Öz ocağından. Lütfən. Ana çağırıb qız gedir. Solmaz xanım. Ana çağırıb onu. Solmaz xanım. Bir-birinə qarşı görünür də, bir görünür. Ki bir-birinə qarşı dəhşətli surətdə o çünki mən onu nifrətləri var. Üzr istəyirəm Solmaz xanım. Amma bu olsun Allah. Bu nifrəti qızın üstündə cəmləmək olmaz. Biz qızı tapmalıyıq. Ortaya Çinarəni çıxartmalıyıq. İmkan verin. Xoşqədəm xanım öz işini aparsın. Bitirmiş anadır. Onu da başa düşmək lazımdır. Sözsüz ki bir saniyə, bir dəqiqə xahiş edirəm, bir sakit, sakitlik yaradaq, sakitlik yaradaq. Şahin, anonsa çıx, mən anonsa çıx Şahin, çünki bu sakitliyi yarada bilmirəm. Kürpədici olay. Bu məsələ haqqında heç nə danışmaq istəmirəm. Xəstəxanaya yerləşdirilən gəncin fəryadı, qaynana kürəkəninin üzünü necə yandırdı? Az sonra sən axtarıram da. Sən Uber tümenindən iki uşağı necə çıxarıb? 6 ildir o uşaqları özüm saxlamışam. O həyat yoldaşına kiminlə xəyanət edib? Xəyanət eləyib. Bəli, xəyanət eləyib. Qaynananın dəhşətli etirafları. Bu sözü bu günlərin burada deməyiniz heç yaxşı alınmadı. Az sonra sən axtarıram da. Mən xahiş edirəm, bir dəqiqə imkan verin. Mən belə görürəm ki, bu emosiyalar çox şeydir. Başa düşürəm Solmaz xanımı da, Arzu xanımı da. Amma mən milyonların qarşısında Solmaz xanımın bir xahiş edirəm. İstəyirsiniz mi araşdırın? Bəli, araşdır. Mənə deyirsən mi bir tərəfli? Bəli, araşdır. Mən də sübut eləyirəm ki, bir tərəfli araşdır. Deyiləm, xahiş edirəm, dinlə, onda siz də burada olsun. Bəli, burada, yox, sən mənim yanımda olacaqsın. Olacaqam onda, niyə gəlmərəm ki? Olacaqam. Sponsorlar haqqında məlumatları deyim. Baş sponsorumuz Medeira Hospitaldır. Medeira Hospitalında 24 saat uroloji, androloji, təcili yardım xidməti fəaliyyətə başlayıbdır. Sizi narahat edən, ani olaraq ortaya çıxan bütün uroloji probleminizlə bağlı Medeira Hospitalına 7 gün 24 saatında zəng edə bilərsiniz. Tural Hacı Mirzəyev, qulaq, burun, boğaz və baş boyun cərrahı kimi ölkənin bir nömrəli cərrahı, uzman doktor Tural Hacı Mirzəyev. Böyüklərdə və uşaqlarda cəm 3-5 dəqiqə ərzində bütün qulaq, burun, boğaz əməliyyatlarını və poliplərin deməli, əməliyyatını həyata keçirir. Buyurub müraciət edə bilərsiniz və təbii ki, bizim nömrə bir dietoloqumuz Şafa Yadigarovada Medeira Hospitalındadır. Arıqlamaq, sağlam yolla arıqlamaq istəyənlər 051-819-99-99-a zəng edə bilərlər. Digər bir sponsorumuz Dulce Gold-dur, bu mənim xilaskarımdır. Tam təbii, tərkiblidir, sarı, kök dəz tamaşaçılar. Tərkibində 750 mg 100% təbii sarı kök ekstraktı olan Dulce Gold qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqdakı artriti aradan qaldırır, qanın şəkər balansını normaya salır. Siz zəng eləyirsiniz, birbaşa evinizə gətirirlər. 012-929-a. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Həkimlər deyir ki, tam təbii tərkiblidir. Çünki haqları da var deməyə, tam təbii tərkiblidir. Balqabaq toxumlarının ekstraktı, sarımsaq ekstraktı, keçi buynuzu, bəhməsi və nane ekstraktından ibarətdir Verazol. Bütün apteklərdə var. Siroplar uşaqlar üçündür, tabletlər böyüklər üçündür. Digər bir sponsorumuz Merinos Mebeldir. Türkiyənin ən məşhur mebel brendidir və hal-hazırda 1+1 kampaniyası gedir. Bir yataq dəstəlana bir qonaq dəstə hədiyə edilir. Baybək Prospekt 64-də və yeni ünvanların da xatırladım. Xırdalan Şəhəri Riyad Ticarət Mərkəzi Nərmanov rayon Əhməd Rəcəbli 29-da yerləşir. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyi etdiyi androloji mərkəzdir. 70% sonsuzluq məhz kişilərlə bağlıdır. Ona görə də ailədə sonsuz varsa qadınla yanaşı kişi də yoxlamadan keçməlidir və təbii ki androloji problemi olanlar da Bəxtiyar Hüseynova müraciət edə bilər. Eyni zamanda uroloji, androloji problemi olanlar müraciət edə bilər. 055-694-4050 də əlaqə nömrəsidir. Digər bir sponsorumuz Darinkadır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanın öz
məhsulu, Darinka, plitka, şokoladlar, vaflilər, kampetlər, əvəz olunmaz günlərinizdə süfrənizin bəzəyi olsun. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Qeyd edeyim ki, bugün Narın Uşaq Psixologiya Mərkəzində ölkənin ən önəmli mütəxəssisləri çalışır. Autizm, nitqdə problem, yaddaşda problem, kəkələmə problemlər və ölkədə ilk dəfə hiperaktivlik testini, autizm övladınızın autizm olub-olmaması testini yalnız və yalnız Narın Uşaq Psixologiya Mərkəzi gətirib. Düzdür, bəzi mərkəzlər indi oradan belə deyək də biz öyrəşmişik ki, kimsə gətirir, biz də ondan nəyisə öyrənirik. Hətta mən dırnaq arası deyim ki, belə deyək, yox onu deməyim də nəyisə götürürük. Amma mərkəz Narın Uşaq Psixologiya Mərkəzidir. Mənim bütün qohum əqrabam, bacımın övladı, qardaşımın övladı da məhz Narın Uşaq Psixologiya Mərkəzinə gedir. Siz də uşağınızda, böyüklərdə problem varsa, gedə biləcəyiniz bu ölkədə tək ünvan Narın Uşaq Psixologiya Mərkəzidir. Xalqlar Dostluğu filialı, gənclik filialı var, 9-cu mikrorayon və təbii ki, Gəncə filialı. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Qeyd edeyim ki, əgər övlad sahibi olmaq istəyirsinizsə, 20 il, 15 il, 10 il uzun müddətlə ana olmaq belə deyək, sevincindən məhrum olan analara deyirəm ki, Türkiyədə təhsil alıb ölkənin bir nömrəli mama ginekoloqu Aytən Səfərovadır. Ona müraciət edə bilərsiniz və təbii ki, ginekoloji problemi olanlar da Aytən xanıma müraciət edəcək. Başqa kimə müraciət etmək olar? Çünki Türkiyədə təhsil alan və bugün ölkənin bir nömrəli mama ginekoloqu Aytən Səfərovadır. 050 455 82 82 nömrəsidir. Digər bir sponsorumuz, daha doğrusu partnyorumuz Ulduz 3333D gəlsindir. Taksi, yük taksisi, ayıq sürücü, kuryer, nə xidmət lazımdırsa Ulduz 3333 zəng eləyəcəksiniz. Rahat taksi, təcili taksi, sərfəli taksi təbii ki Ulduz 3333. Digər bir sponsorumuz Butam çaylardır. 27 növ var Azərbaycanımızın. Öz məhsuludur və fitness çayları da var. Təşəkkür edirəm bugünkü geyinmə görə Hara Şahin. Deməli, mənim ətəyim podiumdur və təbii ki, köynək də X-Lady-dir. Təşəkkür edirəm onlara. Ayaqqabım isə diva qadın ayaqqabları. Ay, xanımlar, tələsin. Niyə? Çünki mən bugün onlarla danışdım. Mənim adımdan diva qadın ayaqqabları tükanına gedənlərə xüsusi endirimlər olacaq və təbii ki, çanta da veriləcək. Əhmətli və Neftçilərdə yerləşir. Sənk? Burada sizə çatan materiallar var. Bu nə materiallar? Çinarə ilə bağlı? Solmaz xanım. Bu sizə mi gəlib, Solmaz xanım mı verib, necə?